Selamünaleyküm. İndi deyəcəyim şeir deyirəm hamının ürəyincə olacaq. Uşaqlığınızı yadınıza salacaq. Uşaq olan vaxtları nağla qulaq asardıq. Böyüyüb boy atdıqca nağlı yada salardıq. Kəndə gedəndə hərdən nənə baba ilə qalardıq. Keçdi getdi o günlər, özüm də heç bilmədim. Düşündükcə daxilən uşaq olmaq istədim. Hardasan ey uşaqlıq, niyə unuttun məni? Mən ki unutmamışam sənin kimi həmdəmi, indi daha neyləyim, atım ürəkdən qəmi. Uzaq getmə, mənimlə qal, məni tərk eyləmə. Mən bilirəm, ərk elədin sən mənə, ərk eyləmə. Oyuncağımla birgə əzizlənməm də getdi. Uşaqlığım o dəmdə elə bir sona yetdi. Bu uşaqlıq gedəndən məni dərbədər etdi. Elə bilirdim qayıdar, qayıtmadı, üzüldüm. Düşündükcə uşaqlığımı yumaq kimi büzüldüm. Məhəllədə gizlən qaçının başqa yeri var idi. Nə vaxt futbol olurdu, məhəllədə bahar idi. Klas oynayan beşdaşı qızlar idi. Canlanırdı gözümdə uşaqlığımın hər anı. Yada düşürdü o vaxtlar uşaqların bayramı. Topaldı qaç var idi, həm də ortada qaldı. Qaçdı tutdu oynadıq, dərdlərimiz azaldı. Bənövşə, bəndə düşə, ənzəli ilə qocaldı uşaqlığım mənimlə, mən də onunla qaldım. Hey, yada saldıqca uşaqlığımı xəyala daldım. Cavanşiram, uşaqlıq indi də qəlbimdədir. Uşaqlığın qədrini bəziləri bilmədi. 60-ın içində uşaqlığım inlədi. O gündən ta bu günə gözüm axtarır onu. Uşaqlığımı tapmadım, bu da şeirimin sonu. Uşaqlığımı tapmadım, bu da şeirimin sonu.